sözlü söhbətli, bol paylaşımlı və like-lı Instagram əhli. Yenə də dinc durmadı, nələr paylaşdı, nələr. Instagramın xəbər səhifələrini bu həftə ən çox hatunun şəkilləri bəzədi. Hatunun yeni imicini hər kəs Natavana bənzətdi. Yazılan izləyici şərhləri belə Hatunun əleyhinə oldu. Hər kəs onu Həbibini təkrarlamaqda günahlandırdı. Bir neçə həftə öncə həmkarlarına irad tutub məni təkrarlamayın deyən Hatun, bəs görürsən bu səhifə necə yol verdi? Bugün də bu saç düzümü ilk məndədir. Görün, neyinirsiniz? Gedin, çolka kəsin, yəni öz saçımdır, parik deyil. Kim oxşadı özünü sənə? Ay, hamısı oxşadır, hamısı. Hatun imic ilə gündəmi yaratdı. Pop diva Aygün Kazımova isə şov biznesə göndərdiyi mesajı ilə. Salam əliyik. Biz gelmişken bizim şov biznesinde biraz salam problemi var. Lap yerine düştü. Aygün Kazımovanın şov biznesi birliyə səslənməsinə deyəsən, ilk əməl edən Elnarə oldu. Xəlilova köhnə sandıqları açıb Instagramda görünlə paylaşdı. Siz biləsiniz ki, bura gətirən mənim, sizi yenidən görmək həvəsi, həvəsi. Aygün, Natavan və Elnarənin bu videosu çox bəyənildi. Hətta Həbibi Elnarəyə şərh yazaraq bu paylaşımlardan bol elə dedi. Ay o illər, səndə çoxdur bu videolardan. O vaxt bir sən yazdırırdın çıxışlarımızı. Çıxart bir-bir, ay Elnarə. Elnarə köhnə illərə səyahət etdi, Xumar Qədimova isə yeni yaşına qədəm qoyub ad günündə bax belə sürprizlə qarşılaşdı. Qədimovanın şərəfinə bir təmtəraq qurdular ki, gəl görəsən. İçdiklərindən tutmuş şad günləri və qalmaqallarını belə Instagramda edən şou əhlinin bu həftəki ən maraqlı paylaşımları.